Dəstənkənar verilişində yenidən sizi salamlayıram. Bugün canlıların xüsusiyyətləri öyrənilərək istehsal olunan müasir texnologiyalar haqqında danışmaq istəyirəm. Pilot olmağa hazırlaşan kursantlar uçuşdan əvvəl müəyyən test simulyasiyalarından keçirlər və bu test simulyasiyaları zamanı G qüvvəsi adlanan bir qüvvənin təsirinə məruz qalırlar. Pilot kabinada oturur və bu kabina dəqiqədə 35-40 dəfə dövr edir və bu dövrətmə zamanı ani sürətlənmədən yaranan bir qüvvə meydana gəlir ki, bu qüvvə də G qüvvəsi adlanır. Bu G qüvvəsinin təsiri ilə 2G qüvvəsində pilot bədən ağırlığını 2 dəfə daha çox hiss etməyə başlayır, nəfəs darlığı meydana gəlir 2G qüvvəsində, 3G qüvvəsində isə bədən ağırlığını 3 dəfə daha çox hiss etməyə başlayır və görüntüdə problemlər yaranır, həmçinin rənglərini pilot qarışdırır. 4-5G qüvvəsində isə beynə tamamilə oksigen getmədiyinə görə, qan tamamilə aşağıya doğru çəkildiyinə görə və beynə oksigen getmədiyinə görə pilot huşunu itirir. Amma dövrümüzdə bilirsiniz, qırıcı təyyarələr çox sürətlə hərəkət edirlər, saatda bəzən 1000 km sürətlə hərəkət edirlər və belə sürətlə hərəkət etdiyi zaman birdən kəskin ani bir manevr etmə ehtiyacı yaranır. G qüvvəsinin təsiri bəzən 4-5 yox, 9G qüvvəsinə qədər qalxır. Pilotun şüurlu şəkildə idarə etməni davam etdirməsi mümkün deyil, çünki 9G qüvvəsində pilot tamamilə idarə etməni itirir. Bəs bu problem necə həll olunur? Baxın, bu problem təbiətdəki bir canlının xüsusiyyətləri öyrənilərək, qan damar sistemi öyrənilərək müasir bir texnologiyaya tətbiq olunub. Bu canlı zürafədir. Niyə məhz zürafənin xüsusiyyətləri öyrənilərək bu texnologiyaya tətbiq olunub? Zürafə quruda yaşayan ən hündür boylu canlıdır, 4-5 metr boy hündürlüyü var və zürafənin beyni ilə ürəyi arasındakı məsafə təxminən 1-2 metrə yaxındır. Və beyin ürəkdən daha yuxarıda yerləşir və daha yuxarıda yerləşən beynə qan göndərmək üçün daha yüksək təzyiq lazımdır. Belə ki, zürafənin qan təzyiqi insan qan təzyiqindən 2 dəfə daha çoxdur. Bu müsbət tərəfidir, yəni və bu yüksək qan təzyiqi sayəsində zürafənin beyin hüceyrələrinə normal şəkildə qan gəlib çıxır. Bu dediyim ki, müsbət tərəfidir. Mənfi tərəfi isə ondan ibarətdir ki, zürafə başını aşağı əyib su içmək istədiyi zaman bu halda əgər eyni təzyiqlə zürafənin beyninə qan göndərilərsə, bu halda yüksək qan təzyiqindən zürafənin beyin hüceyrələri tamamilə parçalana bilər. Bəs bu problem canlıda hansı formada həll olunur? Baxın, bu problem canlıda ən mükəmməl şəkildə və ən səmərəli şəkildə həll olunur. Belə ki, zürafənin beyninə gedən qan damarlarında müəyyən klapanlar var və zürafə başını aşağı əyib su içmək istədiyi zaman həmin o klapanlar açılıb bağlanılır və bunun sayəsində zürafənin beyninə gedən qan təzyiqi normallaşdırılır. Zürafə başını aşağı əyib su içsə də heç bir problem yaranmır. Və zürafənin bu qan damar sisteminin xüsusiyyətləri əsasında pilotlar üçün xüsusi uniformalar istehsal olunur. Bu uniformalarda müəyyən bir masaj effekti yaradır. Pilot bu geyimi geyindikdən sonra və 9G qüvvəsinin təsirinə məruz qalanda bu formanın içərisi hava ilə dolur və bu dolan hava pilotun bədənini sıxır və bir masaj effekti yaradır. Belə ki, qanın aşağıya doğru çəkilməsinin qarşısını alır, qanı daha yuxarıya doğru qaldırır. Bu necə təsəvvür edə bilərik? Təsəvvür edin ki, rezin bir boru var və içərisində maye var. Biz necə, məsələn, əlimizi belə sıxaraq o həmin mayeni yuxarı qaldıra biliriksə, həmin bu geyim də pilotun bədənini sıxaraq masaj effekti yaradır və qanın daha yuxarıya doğru qalxmasını təmin edir. Və bunun sayəsində pilotlar daha əvvəl, məsələn, bu geyimi geyinmədiyi halda 4-5G qüvvəsinin təsiri ilə huşunu tamamilə itirirsə, hal-hazırda 9G qüvvəsinin təsiri ilə idarə etməni itirmir, həmçinin müəyyən zehni tapşırıqları da yerinə yetirə bilirlər. Dediyim kimi, pilotlar belə yüksək texnologiyalar, geyimlər sayəsində çox yüksək manevr qabiliyyətinə sahib olurlar. Amma bəzi insanlar da var ki, bu insanlar istisnadır. Bu insanlar heç bir geyim məsələrdə 9G qüvvəsinin təsirinə məruz qalsalar da, heç bir onlarda problem yaşanmır və onlar huşunu itirmədən idarə etməni davam etdirə bilirlər. Burada nəyi müşahidə edirik? Təbiətdə yaradılmış belə mükəmməl xüsusiyyətlərə sahib olan hər hansı bir canlının xüsusiyyətini öyrənib texnologiyaya tətbiq etdiyimiz zaman çox müasir və yüksək texnologiya əldə etmiş oluruq və bu texnologiya insan həyatını həm asanlaşdırır, həm də bizə daha səmərəli bir texnologiyanı bəxş edir.